Bu mövzunu diqqətə almağınızı xahiş edirik. Dünən Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli özünün Facebook səhifəsində yazıb. Kimsə inanarmı ki, şəhərin hansısa dairəsində 8 video kamera olsun və həmin ərazidə cinayət törədilən zaman həmin kameraların 8-i də birdən işləməsin. Təkcə bu fakt Əli Zamin Salayevin heç bir cinayət törətmədiyini və şərləndiyini sübut edir. İndi isə daha detallı izah edim. Əli Zamin bəyin istintaqı başa çatıb. Məhkəməsi başlayıb. Biz Əli Zamin bəyin həbs olunduğu ilk gündən bilirdik ki, o şərlənib. Onu xeyli vaxt idi ki, yenidən həbs etmək istəyirdilər. Hətta mən də onu xəbərdar etmişdim ki, çox ehtiyatlı olsun. Onu yenidən şərləyə bilərlər. Ancaq indi Əli Zamin bəyin vəkili Nemət Kərimli ortaya elə bir fakt qoyub ki, adamın şərləndiyinə onu tanımayanların da şübhəsi qalmayacaq. Əli Zamin bəyə qarşı irəli sürülmüş ittihama görə güya o, Lökbatan dairəsində bir şəxsə bıçaqla xəsarət yetirərək xuliqanlıq edib. Cinayət hadisəsinin güya baş verdiyi yerdə Lökbatan dairəsində təxminən 30 metr radiusunda 8 video müşahidə kamerası var. Onlardan ikisinin çəkiliş radiusu təxminən 500 metrdir. Lakin Daxili İşlər Nazirliyinin növbəti hissələrin idarə etmə xidmətinin verdiyi məlumata görə kameralar işlək vəziyyətdə olmayıb. İnandınız? Çox sadə məntiq deyir ki, cinayət törədilən balaca bir ərazidə 8 müşahidə kamerasının heç birində çəkilişi yoxdursa, ya bu cinayəti elə kameraları söndürmək səlahiyyəti olan Daxili İşlər Nazirliyi rəsmləri özü törədib, ya da bu cinayət hadisəsi heç olmayıb, uydurulub. İndiki halda cinayəti polis orqanları özü törətmədiyinə görə ortada ikinci versiya qalır. Əli Zamin bəyin törətdiyi iddia olunan cinayət hadisəsi heç olmayıb. İttiham saxtadır və tam olaraq uydurulub. Kamera görüntüləri də ona görə dırnaqarası yoxa çıxıb ki, görüntülər cinayətin olmadığını sübut edəcəkdir. Azərbaycan hakimiyyəti özünü bu qədər rüsvay etməməlidir. Azərbaycan xalqı hamının gözü qarşısında saxtakarlıqla, uydurma ittihamla Əli Zamin Salayevi ölümə məhkum etməsini rejimə heç vaxt bağışlamaz. Hakimiyyət Əli Zamin bəyi azad edib özünü də, toplumu da bu biabırçılıqdan xilas etməlidir.